görmem seni. Rüstem, get de emalatxanaya. Hansı emalatxanaya? De o, şey az yerde var, Mal apardı da ora, təmir elətdirməyə. Nə var, nə olub? Həh, heç nə. Biraz yapışkana bulaşmışdı, o saat özündən çıxdı. Başı xarab olub, nədir bilmirəm, dəli olub deyəsən. Dəli özünsən. Bax, nə xeyr-xəq olmuşsan, hə? Niyə onu belə müdafiə edirsən, hə? O sənə qalmayıb, apar məni ora. Həh, aparmıram, hər kəs. Apar. Dedim, aparmıram. Apar. Aparmıram, hə? Rüstü, dəhmət olmasa deyin, bura bir oğlan val gətirməmişdi. Nə oğlan? Qıvrım saç, balaca boy oğlandı. Valı yapışqana bulaşmışdı. Mənəm, nənə, zərifə gildiyəm. Nigaran qalma. Dərs hazırlayırıq. İnanmırsan? Çörək yemişəm. Ha, yaxşı,